Bismillahirrahmanirrahim. Elhamdülillah. Vessalatu vesselamu ala men la nebiyyə ba'də. Tövhid dərslərinin birinci dərsini götürəsiyik. İlk öncə tövhid nə deməkdir? Bunu açıqlayasıyıq və sonra şirk nə deməkdir? Onu açıqlayasıyıq. Sonra Allah-u Teala insanı nə üçün yaratıb, onun barəsində biraz məlumat verəsiyik. İlk öncə tövhid kəlməsi, yəni Allahı ibadətdə təkləşdirmək mənasına gəlir. Yəni filan kəsin tövhidi var demək o deməkdir ki, yəni o yalnız Allaha ibadət edir. Və yaxud da ki, deyilir ki, filan kəs tövhid üzərində idi. Yəni, o Allaha şirk qoşmurdu. Yəni, yalnız Allaha ibadət edirdi. Bu mənaya gəlir. Ümumi olaraq, yəni termin olaraq tövhid deyildiyi zaman insanın yalnız ibadət etdikdə, yalnız Allaha etdiyi ibadəti yönətmək nəzərdə tutulur. Necə? Məsələn, bəzi insanlar görürsünüz ki, qəbirlərə gedir, qəbirlərdə qurban kəsir. Qurban kəsmək nədir? İbadətdir. Amma fikir verirsiniz, o ibadəti Allaha yox, qəbirdəki qəbir sahibinə yönəldir. Və bunun kimi digər misallar var. Yəni, bunu edən insanın tövhidində xələl var. Ümumi olaraq başa düşməliyik ki, tövhid nə deməkdir? İkincisi gəlir şirk. Şirk bir növ şərik mənasında başa düşmək olar. Misal çəkim, ola bilsin ki, bir insan hər hansı bir iş görmək istəyir və iş gördüyü zaman baxırsınız ki, bir insanın iş qabiliyyəti var, işi görə bilir və bir insanın isə pulu var, ancaq o qabiliyyəti yoxdur. Və bu zaman bu iki nəfər şərikli işə girişirlər. Biri pul buraxır və digəri isə yəni öz biliyindən istifadə edir. Bunlar olurlar şərikli. Və bəzən də ola bilər ki, bir iş qurmaq istəyirlər iki nəfər və bu qurmaq istədikləri iş böyük bir sərmayə tələb edir və bu zamanda iki nəfər, bir nəfər bu sərmayəni ödəyə bilmir və iki nəfər birləşərək öz mülklərindən, öz mallarından cəm edir və həmənki işi qururlar. Və bu da həmçinin həmənki iki şəxs bu işdə şərik sayılırlar. Yəni, şəriklik buna deyilir. Bir də gəlir ki, şəriətdə deyilir ki, filan kəs şirk edir. Yəni, biz bunu necə başa düşürük? Və yaxud da ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin vaxtında müşrik, məsələn, Peyğəmbər sallallahu həyatını oxusaq, baxarıq ki, Peyğəmbərimizə sallallahu aleyhi və səlləmə müşriklər çoxlu əziyyət veriblər. Fikir ver, müşrik kəlməsi istifadə olundu. Yəni, o müşriklər kimə deyirdilər? Ümumi olaraq, müşrik sözü, şirk sözü o deməkdir ki, yəni Allaha aid olan bir şeyi Allahdan başqasına yönəltməkdir. Fikir ver, Allaha həmənki işdə başqa bir şeyi şərik gətirməkdir. Amma halbuki ona qadir olan ancaq Allah-u Teala'dır. Misal olaraq, məsələn, ruzi verən kimdir? Allah-u Teala. Və baxırsınız ki, insan ruzini gedir qəbir sahibindən istəyir. Və baxırsınız ki, evlad verən kimdir? Allah-u Teala'dır. Və baxırsınız ki, insan gedir qəbirə və qəbirdə yatan ölü insandan, özünə belə köməyi çata bilməyən bir insandan baxırsınız ki, kömək istəyir və deyir ki, ey bu qəbrin sahibi, sən mənə evlad ver. Bu nədir? Allaha aid olan bir şeyi Allahdan başqasına yönəltdi və həmənki şəxs Allaha şirk qoşmuş sayılır. Və həmçinin, məsələn, çoxu vaxtında insanlar xəstə olduqları zaman nə edirlər? Allahdan başqasına yönəlirlər. Kimin tövhidi zəifdirsə, tövhidi yoxdursa, yəni tək Allaha
ibadət etmirsə, tək olan Allaha yönəlmirsə və yaxud da ki, bu cəhətdən imanı, inancı zəifdirsə, baxırsan ki, insan Allahdan başqasına yönəldir. Və biz bunu yaşlı insanlardan da və digər elmsiz insanlardan, cahil insanlardan çox görmüşük. Və baxırsınız ki, filan kəs xəstədir, qarnında və yaxud da ki, gözündə hər hansı bir xəstəlik var, xəstəlikdən əziyyət çəkir, iynə dərman edir və onunla da yanaşı və bəziləri də heç iynə dərman etmədən və baxırsınız ki, müəyyən pirlərə gedirlər, müəyyən ocaqlara gedirlər və oradakı ölən insanlardan yardım istəyirlər. Və deyir ki, ey bu qəbirdə yatan insan, ey filan kəs, ey filan baba və yaxud da ki, adlar çəkirlər, ya Ətağa və yaxud da Abdülqadir Qeylani və bunun kimi bəzi adlar çəkərək nə edirlər? Həmən ki, insandan mədəd, yəni kömək umurlar. Və deyirlər ki, mənə kamil şəfa ver, mənim bu gözümdəki ağrını götür. Və bəzən də elə olur ki, o qəbir sahibinin qəbrindən, o torpaqdan biraz torpağı götürüb gözlərinə sürtürlər və inanırlar ki, həqiqətən o qəbirdə yatan insan onun gözünü sağaltmağa qadirdir. Və buna, bu əmələ şirk deyilir. Və bu, Allahın ən sevmədiyi və bağışlamadığı bir əməldir. Allahın sevmədiyi və bağışlamadığı bir əməldir. Ona görə insan bundan uzaq olmalıdır. Misal üçün, sizə yüngül bir misal çəkim. Elə bil ki, məktəbdəsiz və məktəbin direktoru var. Məktəbdə zavuç deyirlər, direktorun yardımcısı var və tərbiyə işlərinə baxan var və digər məsul şəxslər var və sonra gəlir sinif rəhbəri var və digər dərs müəllimləri var və həmçinin xidmətçilər var, məktəbdə təmizlik işləri aparan və həmçinin həyətin bağ işlərinə baxan, ağaclara baxan bağban var. Fikir versəz, bir şəxs icazə istəyir, bir tələbə hər hansı bir işlə əlaqədar müəllimdən icazə istəmək istəyir, evə getmək istəyir və bu icazə almaq istəyir. Və icazə almağa ən layiq olan, bu işə gücü çatan kimdir? Ola bilsin ki, bir həftəlik, 10 günlük icazə istəyir və buna ən birinci icazə verməyə kim olmalıdır? Şübhə yoxdur ki, direktor. Çünki uzun müddətli bir icazədir və sənəd, səbəb bunlarda mütləqdir ki, qeyd olunsun. Yəni, kim olmalıdır? Direktordan icazə almalıdır. Amma həmən ki şəxs o direktora aid olan bir məsələni, o icazəni nə edir? Gedir bağbandan icazə alır. Həyətdə ağaclara baxan bağbana deyir ki, mənə bir 10 günlük icazə ver. Və birincisi, baxaq, bağban ona icazə verməyə gücü çatır, yoxsa gücü çatmır. Və yaxud da ki, bağban deyək ki, icazə verdi, yaxşı, get. Yaxşı, onun icazə verməsi, tamam, bunun icazə verməsini direktor qəbul edir, yoxsa direktor qəbul etmir. Yaxşı, əgər o şəxs 10 gündən sonra gələrsə həmənki tələbə və soruşarsa ki, direktor, 10 gündə hardasan və desə ki, mən bağbandan icazə almışdım. Direktorun bu əmələ direktor hisslənər, yoxsa hisslənməz? Acıqlanar, yoxsa acıqlanmaz? Əlbəttə ki, acıqlanar. Və direktor üçün nə qədər ağır gələr və direktor üçün nə qədər pis gələr və onun sahib olduğu o vəzifəni nə qədər alçatmış kimi olar. Ona qəzəbi tutar. Ola bilsin ki, hətta məktəbdən belə uzaqlaşdırar ki, sən kimsən ki, direktoru qoyub və direktordan, yəni nəinki sinif rəhbəri, nəinki zavuç və sən gedib bağbandan icazə istəyirsən. Bu, yəni balaca bir misaldır. Allahın misalı daha böyükdür. Beləcə də Allah-u Teala bizi yaratandır, bizi ruzi verəndir, bizim bu həddə gətirib çatdırandır. Hər bir neməti Allah-u Teala bizə əta edəndir və biz də hər hansı bir sıxıntımız olduğu zaman Rəbbimizə yönəlməliyik. Allahı qoyub da başqasına yönəldiyimiz zaman
bir kula, Allah'ın yarattığı bir kula yönəldiyimiz zaman ne olur? Allah'ın bundan qəzəbi tutur. Necə ki, direktor qəzəbləndiyi kimi. Necə ki, direktor bunu qəbul etmədiyi kimi. Məsələn, bu elə dünyalıq bir misaldır. Yəni, Allah-u Teala yəni, qəzəbi daha çoxdur. Fikir verin, bu güngül bir misalla bunu çəkməkdə məqsədin nədir? İnsanın başa düşməsidir. Və həmçinin ikinci gəldik, Allah-u Teala bunu qəzəbi tutur və ən sevmədiyi əməldir. İkinci gəldiyimiz məsələ də odur ki, biz kimdən istəyirik ona baxaq. Birincisi, insanlar çoxu vaxtı ölən insanlardan istəyirlər. O vaxtında Peyğəmbər s.ə.v-in vaxtındakı insanlar düzdür, qəbir sahibindən də istəyirdilər, ağacdan, daşdan düzəlmiş bütlərdən də istəyirdilər. Hər bir halda, yəni onların baxaq görək buna qadirliyi çatır yoxsa çatmır. Birincisi, baxaq ölmüş bir insan. Biz gedirik, ölmüş bir insana deyirik ki, ey qəbir sahibi, sən mənə şəfa ver. Bəlkə də o qəbirdə yatan adam, o ölmüş insan özü xəstəlikdən ölüb. Yəni, əgər onun gücü çatsaydı şəfa verməyə, özünə şəfa verərdi ki, ölməsin. Düzdür? Özünü ölümdən qoruyardı. Amma baxırsınız ki, o heç özünə belə yardımı çatmayıb, ona ölüm gəlib. Fikir ver. Və ikinci, fikir ver, onu insan vəfat etdiyi zaman onu nə edirlər? Onu yuyurlar, kəfənləyirlər və sonra onu dəfn edirlər. Və bəzən də dəfində, kəfənləmədə, yəni bəzi onu yuyan insanlar, onu kəfənləyən insanlar bəzən sərt olur, bəzən o insanla biraz sərt davranırlar, ölü olduğuna görə hiss etmədiyini fikirləşərək. Baxırsan ki, o ölmüş insan onlara heç nə deyə bilmir, nə onlara maneçlik edə bilmir. Onu qəbrə salırlar və üstünü örtürlər. Fikir ver, yenə heç nə edə bacarmır. Yəni, əgər o insan nəyəsə qadir olan bir insan olsaydı, nə edərdi? Ölməzdi də. Fikir ver, özünü ölümdən qoruya bilməmişdi. Və sonra, müəyyən vaxtdan sonra o insanın qəbri nə edir? Qəbrində o insanın ətləri çürüyür və sümükləri bir-birinə qarışır. Və o qəbirdə olduğu zaman onu qurtlar, həşaratlar onun ətlərini yeyirlər. Və fikir ver, o heç nə edə bacarmır. Özü-özünə heç nə edə bilməyən bir məxluq, bir insan, bir ölü necə ola bilər ki, qəbirin yuxarısında, torpağın üstündə gəlib ondan nəsə bir şey istəyən insana kömək etsin. Heç bunu ağılla qəbul etmir. Fikir ver, ona görə bir insanın qəbrə getməsi, qəbirdən bir şey istəməsi, dinimiz qadağan etmişdi bunu və haram etmişdi. Və Rəbbimizin də ən sevmədiyi bir şey etmişdi. Fikir verin, ona görə Allah-u Teala Quran-ı Kərimdə buyurur ki, İnnallaha, həqiqətən Allah, İnnallaha la yaghfiru en yushraka bihi və yaghfiru ma dun zalika limen yasha. Allah Teala özünə şirk, şərik qoşulmağı əsla bağışlamaz. Əsla. Ancaq istədiyi şəxsə bundan aşağı günahları bağışlayar. Yəni şirk də nədir? Yəni Allaha aid olan bir şeyi Allahdan başqasına yönəltməkdir. Necə ki, şəfa vermək, evlad vermək, ruzi vermək, qorumaq nədir? Allaha aid olan bir şeydir və baxırsınız ki, insan bunu Allahdan başqasına, qəbir sahibinə, hər hansı bir ölən insana, bütə, daşa yönəldir. Bu vaxtında da Peyğəmbər s.ə.v-in vaxtında da müşriklər var idi. Müşriklər niyə görə müşrik adlandırmışdılar? Allaha şirk qoşduqlarına görə müşrik adlanmışdılar. Fikir verin, təsəvvür edin, onlar öz əlləri ilə qayadan insan fiquru oyardılar və sonra o oyduqları fiqurun qabağına gələrdilər və onun qarşısına səcdə edərdilər, onun qarşısında qurbanlar kəsərdilər və onun qarşısına nəzir qoyardılar, qızıllar, pullar qoyardılar və ondan həmən ki daşdan kömək istəyərdilər. Fikir ver, özləri əlləri ilə düzəltdikləri şeydən kömək istəyərdilər. Gör, ağıl hansı dərəcəyə çatıb. Və hətta elə olardı ki, onlar
Necə ki Ömər radiyallahu anhu deyir ki, biz deyir xurmadan büt düzəltərdik, ona ibadət edərdik və sonra deyir ac olduğumuz zaman deyir həmən ki xurmaları yeyərdik. Və fikir verin, insan yəni hansı dərəcədə olub və Allahın ən sevmədiyi bir halda olub. Ona görə də onlar müşrik adlanıblar. Nə üçün müşrik adlanıblar? Allahı qoyub Allahdan başqasına ibadət ediblər və Allaha şirk qoşduqlarına görə onlar müşrik adlanıblar. Deməli biz tövhidi bildik, şirki bildik və müşriklərin kim olduğunu da artıq bildik. Və burada qalır sonuncu məsələ. Allahu Teala insanı nə üçün yaratdığını bilməyə. Allah Teala Quran-ı Kerim Zəriyət surəsi 56-cı ayədə belə buyurur. وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ إِلَّا لِيَعْبُدُونَ Allah Teala buyurur ki, mən cinləri və insanları ancaq mənə ibadət etmələri üçün yaratdım. Fikir ver, cinlər və insanlar ancaq ibadət etmək üçün, Allaha ibadət etmək üçün yaradılmışdır. Yəni Allah Teala fikir ver, burada bizə xəbər verir ki, Allah Teala insanı və cini yaratmasındakı məqsəd ancaq ibadətdir. Nə yemək, nə içmək, nə gəzmək, nə əyləncə. Bunun üçün Allah Teala insanı yaratmamışdır. İnsanın yaradılmasındakı tək məqsəd Allaha ibadət etməkdir. Və həmçinin buradan götürülən mənalardan, faydalardan biri odur ki, fikir ver, təkcə insan yox, Allah-u Teala cinləri də yaratmışdı. Cinlər kimdir? Allah-u Teala insanı torpaqdan yaratmışdı. Cinləri isə, cin tayfasını isə təmiz, tüstüsüz bir oddan yaratmışdı. Allah-u Teala onlara peyğəmbər göndərməmişdi. Onlara ancaq xəbərdar edən göndərmişdi və insanlara göndərilən peyğəmbər də bizə göndərilən Quran Peyğəmbər sallallahu aleyhi və səlləmdə həmçinin həm cinlər üçün və həmçində insanlar üçün göndərilmişdi. Ona görə bu mühüm məsələdir. Və həmçinin cinlər insanlardan öncə yaradılmışdılar. Deməli, bizim bildiyimiz məxluqlardan mələklər var. Allah-u Teala onları nurdan yaratmışdı. Onlar kişi və qadın deyirlər. Onların şəhvəti yoxdur və Allah-u Teala onlara nə əmr edərsə onları yerinə yetirərlər və hər bir mələkin öz vəzifəsi vardır və heç vaxt Allaha asi olmazlar, nə yeməzlər, nə də ki içməzlər. Və sonra yaradılan məxluqlardan biri cinlərdir. Allah-u Teala cinləri tüstüsüz oddan yaratmışdı. Onlar kişi və qadın olurlar və uzun ömür yaşayırlar və Allah-u Teala insanlara verməyən bəzi xüsusiyyətləri onlara vermişdi. İstənilən şəklə düşə bilirlər. Bir yerdən başqa bir yerə qısa bir məsafədə qət edə bilirlər və həmçinin də evlənirlər. Onların da uşaqları olur. Onlardan da Allaha iman gətirəni, müşriki, kafiri, mömini, müsəlmanı olur. İnsanlara gəldikdə isə Allah-u Teala insanı torpaqdan yaratmışdı və həmçində kişi və qadın olaraq evlənirlər və həmçində onların da uşaqları, evladları olur və necə ki, cinlərdən olduğu kimi insanlardan da müsəlman olanı da olur, kafir olanı da olur. Deməli, bu ayədən, hansı ayədir o? Mən cinləri və insanları ancaq mənə ibadət etmələri üçün yaratdım. Bu ayədən bir neçə fayda götürmək olar. Faydalardan birincisi odur ki, Allah-u Teala insanı, yəni Allah-u Teala ibadəti cinlər və insanlar üçün ibadətdə Allahı təkləşdirməyi vacib etmişdi. Ki, ibadətdə Allahı təkləşdirməyi cinlərə də, insanlara da vacib etmişdi. Və həmçinin faydalardan ikincisi odur ki, Allah-u Teala cinləri və insanları yaratmasındakı hikmət nə idi? Yəni nə idi? Yalnız Allaha ibadət etmələri.
Ve götürdüğümüz, yani bu ayeden çıkarılan faydalardan üçüncüsü, yaradan, yani bizi yaradan kimdir? Allah-u Teala. Necə yaratmışdırsa, eləcə də ibadətə layiq olan da odur. Fikir yaradan, yani həqiqi ibadətə layiq olandır. Ve həmçinin faydalardan dördüncüsü odur ki, yani Allah'a ibadətdə təkləşdirmək vacibdir. Mütləqdir ki, hər bir insan onun üzərinə vacibdir ki, ibadətdə öz Rəbbini təkləşdirsin. Və həmçinin də Allahın ən sevmədiyi əməl insan etdiyi ibadətdə Allaha başqa birini şərik qoşmasıdır. Bununla kifayətlənərək Allah-u Teala eşitib faydalanmaq nəsib etsin. Amin. Subhanəkəllahumma və bihamdik. Nəşhədu ən la illə ənt. Nəstəğfiruka və nətubu ileyk.